Ağstafa rayon icra hakimiyyətinin başçısı Nizaməddin Quliyev və onun birinci müavini Ramiz Tatarov saxlanılıblar. Yerli mətbuatda gedən məlumata görə, hər iki şəxs ötən gecə hüquq mühafizə orqanlarının əməkdaşlar tərəfindən saxlanılıb. Həbsin səbəbi korrupsiyadır. Nizaməddin Quliyev 8 ay əvvəl Ağstafaya icra başçısı təyin olunmuşdu. Bundan əvvəl o, Goranboy rayon icra hakimiyyətinin başçısı postunu tutub. Məlumata görə, Quliyev dünən axşam saatlarında Dövlət Təhlükəsizlik Xidməti əməkdaşları tərəfindən rüşvət alarkən cinayət başında yaxalanıb. Hazırda Dövlət Təhlükəsizlik Xidmətində saxlanılan başçının ətrafında axtarış və araşdırmalar davam etdirilir. Gün ərzində hadisə ilə bağlı rəsmi açıqlama veriləcək. İngiltərənin məşhur The Guardian qəzeti maraqlı suallardan ibarət ənənəvi Christmas Quiz başlıqlı sorğusunu aparıb. Sorğuda müxtəlif biznes sahələrində əldə olunan və itirilən gəlirlərlə bağlı məlumatlara dair 25 zarafatyana sual verilib. Burada diqqət çəkən suallardan biri isə Beynəlxalq Bankın keçmiş rəhbəri Cahangir Hacıyevin həyat yoldaşı ilk dəfə tətbiq edilən izah edilməz sərvət sərəncamı adlı qanunla adını tarixə yazdıran Zamirə Hacıyeva ilə bağlı olub. Belə ki, nəşr 56 yaşlı Hacıyevanın fotosunu paylaşaraq ironik şəkildə həbsdə olan azərbaycanlı bankirin həyat yoldaşı Zamirə Hacıyeva xərclənmə vərdişinə dair polis açıqlamasına görə Harrods-da sendviçlərə nə qədər pul xərcləyib sualını ünvanlayıb. 320, 32.000, 332.000 funt sterling 3 bənddən ibarətsə cavab haqqı verilib. Azərbaycan Nazirlər Kabinetinin qərarı ilə Bakı şəhərinin rayon icra hakimiyyətlərinin yaşayış binalarını, habelə sosial və digər məqsədli qeyri-yaşayış obyektlərini sökmək və yenidən qurmaq səlahiyyətləri ləğv edilib. İcra hakimiyyətləri eləcə də ərazilərin və sahələrin detallı planlarını hazırlamaq və təsdiqləmək, yaşayış və qeyri-yaşayış binalarının layihələrini təsdiqləmək, tikintiyə icazə vermək və tikinti obyektini istismara vermək, dövlət mülkiyyətində olan torpaq sahələrini daimi istifadəyə və icarəyə vermək səlahiyyətlərini itirib. Sabirabad rayon sakininin üzərində narkotik maddə aşkarlanıb. Rayon sakini Fariz İxtiyaroğlu Ağayev polis əməkdaşları tərəfindən keçirilən əməliyyat axtarış tədbiri zamanı saxlanılıb. Onun üzərinə baxış keçirilən zaman narkotik maddə aşkarlanıb. Qeyd edək ki, saxlanılan şəxs Yeni Azərbaycan Partiyasının Sabirabad rayon təşkilatının sədri Məleykə Ağayevanın oğludur. Ağayev dekabrın 23-də keçiriləcək bələdiyyə seçkilərində Sabirabad rayonu Qaratəpə kəndi üzrə bələdiyyə sədirliyinə namizəddir.